Hər vaxtınız xeyir olsun əziz dostlar, kanalımızın daimi və yeni qoşulan izləyiciləri. Bu videoda mən sizə Facebookda, səhifədə maqazin yaratmağı göstərmək istəyirəm. Ümid edirəm bu videoda digər videolar kimi sizin üçün faydalı olacaq və daha çox faydalı videolar görmək üçün kanalımıza abunə olmağınızı xahiş edirəm. Maqazin yaratmaq üçün səhifənizə keçid alırsınız. Burada bu bölmədə maqazin adlı bölmə görməlisiniz. Əgər yoxdursa, kladkaları redaktor edərək buradan maqazin sözünü tapırsınız və aktiv edirsiniz həmin funksiyanı. Daha sonra qayıdırsınız geriyə. Həmin buradan yenə də maqazin bölməsindən keçid alırsınız və burada gördüyünüz maqazini aktiv eləmək üçün şərtləri qəbul etməlisiniz. İşarəni vurursunuz və davam et düyməsini vurursunuz. Burada iki variant təqdim olunacaq sizə. Satıcıya yazma və əgər sizin saytınız varsa məhsul üzərinə klik edəndə sayta geri sayta keçid alma. Öz satışınıza uyğun olaraq, öz fəaliyyətinizə daha doğrusu uyğun olaraq iki bölmədən birini seçə bilərsiniz. Adətən sizin saytınız yoxdursa və satışı sosial şəbəkələr üzərindən həyata keçirirsinizsə, elə bu birinci bölməni seçməyiniz məsləhətdir. Yox, əgər saytınız varsa və istifadəçiləri saytınıza yönləndirmək və saytınızı belə deyək, reklam etmək və daha çox imkanları müştərilərə çatdırmaq üçün isə ikinci bölməni seçə bilərsiniz. Biz hal-hazırda seçirik birinci bölməni və yenə də davam et vururuq. Buradan valyutanı seçəcəksiniz və yadda saxlayacaqsınız, amma valyuta ilə bağlı bir neçə çətinlik yaranmışdır. Ümid edirəm bu səhifəmizdə elə bir halla rastlaşmayacaq. Yer gəlmişəm, bu səhifə qardaşımın və uzun müddət istifadə eləmədiyi bir səhifədir və test olaraq mən bu səhifə üzərində sizə bəzi imkanları göstərəcəm. Artıq gördüyünüz kimi maqazin hazırdır və Dabavit tavar, yəni məhsul əlavə et bölməsini bölməsinə klik edərək burada açılan səhifədən məhsullarımızı yerləşdirməyə başlayacaq. Gördüyünüz kimi burada da həmin çətinlik rastlaşırıq biz. Burada biz valyutanı manat seçsək də burada Facebook bizə dolları verir və məcbur dollarla yerləşdirməli olacaq, amma bunun digər bir variantı var, harada ki biz bu çətini aradan qaldıracaq. Bu böyük ehtimalla Facebookun belə deyək bir səhvidir, bir errorudur. Hal-hazırda yəqin ki üzərində çalışırlar və müəyyən vaxtdan sonra aradan qaldırarlar növbəti yeniliklər zamanı. Demək, məhsulu əlavə eləmək üçün siz məhsulun şəklini və videosunu əlavə edə bilərsiniz. Götürək biz şəkil bölməsini. Əgər sizin səhifənizdə artıq siz o şəkli əlavə etmişsinizsə, keçid alırsınız ora. Yoxdursa birbaşa kompüter üzərindən də həmin şəkli seçə bilərsiniz. Tutaq ki, biz gələk bu papkaya və buradan ixtiyari bir şəkil seçək. Belə götürək hansını. Tutaq ki, kanalımızın logosunu əlavə edirik. Burada adını yazırıq, məhsulun adını yazırıq. İxtiyari bir ad yaza, tutaq ki, elə telefon adı olsun. Buradan qiymətini seçəcəksiniz. İndirimdədirsə, bu işarəni vurub indirimli qiyməti yazırsınız, indirimdə deyilsə boş qoyursunuz. Burada məhsul barəsində məlumat yaza bilərsiniz. Həmin bu paylaşımı səhifədə yerləşdirmək üçün bu düyməni də aktiv edəcəksiniz. Hal-hazırda məhsul varsa bu ikonkanı aktiv edirsiniz, məhsul yoxdursa söndürürsünüz. Görüntü hamı üçün və əgər məhsul yenidirsə birinci bölməni seçirsiniz. Yox, əgər məhsul ikinci əldirsə digər variantları seçə bilərsiniz.
və Dabavit da var. Artıq bizim məhsulumuz, tutaq hesab edək ki, bu bir də bir telefon şəklidir və onun adı, qiyməti və s. Bir məhsulumuzu əlavə elədik, yer gəlmişkən sizdə məhsul çeşidi çoxdursa, burada kolleksiya yarada bilərsiniz. Kolleksiyanı gəlin elə biz mobil sferaya uyğun bir kolleksiya yarada. Orada adətən telefonlar olur, planşetlər olur, aksesuarlar olur, məişət texnikası olur və s. və s. Həmin o bölmələri buradan yaradırsınız. Nazvanya, tutaq ki. Artıq bu var və yaxud da error idi. Bu ehtimalla artıq bunu yaratmışam mən. Ona görə də yaratmadı bunu. Amma yenə də istədiyiniz kolleksiyanı buradan yarada bilərsiniz və istifadə edə bilərsiniz. Həmin bu mağazin bölməsindən yeri gəlmişim mağazində əlavə etdiyiniz məhsulları sonradan siz ödənişli reklam əsasında daha geniş auditoriyaya çatdıra bilərsiniz. Bundan əlavə bir çox funksiyalar olacaq. Hansı bu funksiyalardan istifadə edə biləcəksiniz? Smartrix mağazin var burada. Əlavə etdiyiniz məhsulları buradan görəcəksiniz. Redaktə eləmək üçün izminiz vurursunuz və burada əlavə şəkli video əlavə edə bilərsiniz. Məhsulun qiymətini dəyişə bilərsiniz. Əgər məhsul əlinizdə yoxdursa, söndürə bilərsiniz bunu və s. və s. Yəni imkanlardan istifadə edə bilərsiniz və sonda gördünüz onu göstərmək yadından çıxdı. Məhsul ümumiyyətcə qurtarıbsa və çıxartmaq istəyirsinizsə buradan udalit tavar vuraraq həmin məhsulu siz mağazininizdən silə bilərsiniz. Burada sazdat reklamı görürsünüz artıq var burada və məhsulu kolleksiyanı öz səhifənizdə də paylaşa bilərsiniz. Ümid edirəm video sizin üçün faydalı oldu. Əgər faydalı olduysa kanalımıza abunə olmağınızı və videonu bəyənməyinizi unutmayın. Yeni videolarda görüşənə qədər.